Bəli, fermerlərin təsərrüfatları su altında qalıb, Qazağın bəzi kəndlərinə ziyan dəyib. Problem necə həll olunacaq? Suallara cavab tapmağa çalışmışıq. Hələ ki, digər mühüm xəbərlərlə davam edirik. Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirlərinin 11-ci sessiyası keçirilib. Bakı Kongres Mərkəzində təşkil olunan tədbirdə İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirləri, turizm assosiasiyalarının rəhbərləri və digər rəsmilər iştirak edir. Təşkilatın baş katibinin müavini Əhməd Sengendir jurnalistlərə açıqlamasında təşkilatın Azərbaycanla əməkdaşlığına diqqət çəkib. Daha sonra azad olunan ərazilərə səfəri zamanı şahidi olduğu erməni vandallığının nəticələrindən təsirləndiyini bildirib. Dövlət turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımovun sözlərinə görə isə İslam ölkələrindən olan nümayəndələrin iştirakı ölkələr arası əlaqələr, həmçinin turizm münasibətlərinin formalaşdırılması baxımından da önəmlidir. Tədbirin yekun olaraq iki sənəd qəbul nəzərdə tutulub. Bunun biri Bakı deklarasiyasıdır, isə Bakı bəyannaməsidir. Bu iki bəyannamədə Azərbaycanın haqq səsi kifayət qədər açıq şəkildə göstərilib və İslam Əməkdaşlıq Təşkilatı üzv olan ölkələrin işğaldan azad olmuş ərazilərə investisiya yatırması, eyni zamanda turizm infrastrukturunun formalaşdırılmasında yaxından iştirak etməsinə dəvət olunublar və eyni zamanda Ermənistanın işğalçı siyasəti və bu işğal nəticəsində Azərbaycanın turizm potensialına vuran zərbədə açıq şəkildə bəyannamədə öz əksini tapıb. Ötən il işğaldan azad edilmiş əraziləri ziyaret etdim. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Heç şübhəsiz ki, bu dağıntılar oranın turizm potensialına da böyük təsir göstərir. Lakin qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsirini verəcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələri tərəfindən də təqdir edilir.